Belə bir sual vermək istəyirəm. Ümumiyyətlə, özgələrini, başqalarını dua etmək bu nə qədər əhəmiyyətlidir? Biz adətən insanlar özləri üçün dua edirlər, amma başqalarını da dua etmək, başqalarına da dua etmək məsələsi ki var. Önəmli məsələlərdən biridir duada. İstərdim elə bunun barəsində danışasınız. Bəli, duada bu mövzuya yer ayrılıb hədislərimizdə, ayələrdə ki, yalnız və yalnız özünüzü dua edin. Bir növ belə desəm daha yaxşı olar ki, Allah bizi fədakar görmək istəyir. Yəni, belə ki, hətta duada belə fədakar görmək istəyir. Hətta belə tək qaldığıda belə tək özü düşünmək istəyir, desin bizlərə. Yəni, tək olduğuda da belə, gecə vaxtı qalxdığıda da belə, gecə namazı qıldığıda da belə, o anda da belə cəmiyyətə düşün. Bizi Allah hər halda cəmiyyəti düşünən halda, onlar üçün can yandıran halda görmək istəyir. Ona görə dualarımıza da hətta sirayət edir mətnlərimizdə ki, Allah bizi səsləyir başqalarını dua eləməyə. Əlbəttə, mən 25 gündə, bugün artıq 26-cı gündə ki, duanın şərtlərindən danışıram. Demək olar, bu mövzuya toxunmamışdım başqalarını dua eləmək xüsusi bir mövzu olaraq, amma bugün toxunarıq. Və bunun haqqında bir neçə hədis söyləyə bilərəm və hədisdən öncə bir dənə ayə deyim. İbrahim Peyğəmbərimizin haqqında qeyd olunur bu ayə. Quran-ı Kərimdə yer alıb, deyir, Rabbi cəalni müqeymə salat və zürriyyəti. Allahım, həm məni, həm zürriyyəmi, yəni övladlarımı, nəslimi namazı bərpa edənlərdən qərar verir. Yəni, İbrahim Peyğəmbər burada dua eləyərkən övladlarına dua eləyir. Yalnız özünü dua eləmir. Və yaxud başqa bir hədislər qeyd edeyim burada. Oğlun atayı üçün dua etməsi. Aha. Maraqlı hədisdir. Mən atanın oğul üçün duasını demişdim. Oğlun atası üçün dua etməmişdim. Ata üçün dua etməsi haqqında deməmişdim. Deyir, dua ul vələdi lil valid, övladın ataya olan duası kəl axizi biliyyət. Övlad atanı dua edəndə elə bil hacəti əli ilə götürür, verir ataya. Deyir, buyur. Kəl axizi biliyyət. Axiz götürmək. Yəd əli ilə. Sanki hacəti götürürsən ilahi dərgahdan, təqdim edirsən ataya ki, buyur, bu hacətin sənin. Yəni, bu qədər keçərlidir övladların atalar haqqında etdiyi dualar. Onu atalar evdən çıxanda, işə gedəndə yaxşı olar ki, desinlər, övladım, mənə dua ilə. Yəni, onların duası tez keçir Allah qatında ata üçün. Və yaxud başqa dua deyim, indi atan oğul üçün duasını deyim. Dua ul valid li vələdihi. Atanın övlad üçün, oğul üçün etdiyi dua, bu da maraqlıdır. Mislu dua nəbi li ümmətihi. Elə bir peyğəmbər ümmətə dua edir. Yəni, peyğəmbər ümmətə dua eləsə keçməzmi? Ata sənin üçün dua eləyəndə elə peyğəmbər sənin üçün dua edir. Bu qədər əzəmətlidir. Yəni, atalarımız, analarımızdan elə çox istəyir ki, bizi dua eləsinlər. Çox dua eləsinlər ki, bizim o dualara sözün əsl mənasında ehtiyacımız var. Amma sizə burada bir söz deyim. İndi başqalarını dua eləməliyik biz. Məsələn, getdik səcdəyə dostlarımız, yaxınlarımız. Hərdən görsə bir adamda bir hal yaranır duada. Bilirsən ki, adam bu dua eləsə nə olacaq, elə qəbuldur da. Hiss edirsən bunu. O anda adam istəyir, öz dərdləri yada düşür. Deyirsən ki, özümün o qədər duası qalıb, başqalarını dua eləyənəm. O məqamda da belə bizə Allah tövsiyə edir ki, başqalarını dua eləyəm. Əgər biz başqalarını dua eləsək, bizə xeyri nədir? Mən bax, gedirəm səcdəyə, səni dua eləyirəm, dostları dua eləyirəm. Bunun xeyri nədir? Xeyrin bilsə elə bilirəm, yaxşıca dua eləyəm başqalarını. Xeyirlərindən biri budur ki, əgər bir insan, bir müsəlman qardaşını dua eləyərsə, Allah ona, onun etdiyi duaya görə bunun özünə, dua eləyənə ruzi nazil eləyir. Hədis budur. Həzrəti İmam Sadiqdən. Dua uli muslim li əxeyhi. Müsəlmanın müsəlman qardaşı üçün etdiyi dua. Bizəhril qeyb. Gizlində ya. Bu sözün mənası var ha. Bizəhril qeyb. Gizlində dua eləmək. Baxın, bəzi insanlar gözün üzdə görəndə dua edir. Allah səni qorusun, Allah səni hifz eləsin. Bunun duasının səmimiyyəti o vaxt bilirlər ki, gizlində sənə dua edir. Yəni, biz gizlində də dua eləməyi bacarmalıyıq ətrafımızın, yaxınlarımızın.
Bəzi vaxtlar demirəm, amma həmişə belədir ya. Hələ belə görürsən, üzdə dua edir, amma heç vaxt belə tənhalıqda onu dua eləmir. Bu yaxşı hal deyil ki. Bizə deyiblər ki, həm hələ gizlində, həm aşkarda, imkan təqdirində dua elə. Bir zəhrli qeyb. Gizlində onu dua eləsən, nə baş verəcək? Yəsuqu ilə da'i ar-rizq. Ruzi gələr həmən şəxsə bu duaya xatir. Elə mən gedirəm səcdəyə, deyirəm Allah qardaşımız məsələn mədh edir. İlahi və Rəbbim, yardımcı ol ona, uğurum bol elə. Mənim burdan duam, oradan mənə ruzi gəlir. İndi ruzi təkcə maddi deyil ki, məsələn elm gəlir. Elm bir ruzidir də. Mən onun mədhi üçün dua edirəm, Allah mənə burdan elm verir. Diqqət etsiniz. Yəni Allah nə işlər görür. Bu biz xeyridir ya. İkinci xeyri. Yusrif anhu əl-bəla. Bəla uzaqlaşır səndən. Sən onu dua etdiyi görür. Onu ki düşünmürsən, dua etmirsən, bəla ondan uzaqlaşır. Bu iki. Üçüncü nədir? Üçüncü buyurulur ki, fəyəqulu ləhu mələkun müvəkkəli bihi amin. Sən ki başqasını dua edirsən, mələk oradan deyir amin. Ləkə mislah. Sənə iki pay, mələklər deyir. Mən ki başqası üçün dua edirəm, onun üçün bir şey istəyirəm, mələk deyir sənə iki inşallah. Siz təsəvvür edin, biz ona qədər biyaq deyirdim də, adam görürsən istəyirək öz üçün dua eləsin. Mən öz üçün eləsin bir dənə incəlim də. Amma başqasına yenə iki qat gəlir mənə, narahat olma da. Ona görə başqasını dua elə. Hətta bir başqa hədis deyim. Burada kim deyir dua edir insanı? Mələk dua edir. Başqa hədisdə başqa bir şey olmuş. O da budur. İzə dəar rəculu. Bir gün nəfər dua edir. Li əxihi, qardaşını. Bizə hril qeyb. O da hemen kişi, gizlində. Nu'diyə minəl ərşi. Ərşdən səs gələr. Belə qeyd olunur ki, o ərşdən gələn səs Allahın səsidir. Nə səs gələr? Və ləkə, və ləkə, mi'ətu, əlfin sənə 100.000 qat pay olsun. Siz təsəvvür edin, mələk deyil iki, ərşdən gələn səs 100.000 bərabər. Mələk elə istəyəndə, Allah daha çox istəyirdi. Allah da mələk o qədər istəyəndə, Allah nə qədər istəyəndə. Mələyin də bizə məhəbbəti var, Allahın məhəbbəti var. Ona görə insan başqasının dua eləməyə görə narahat olmasın ki, mənim halcətdən qalıb başqasının dua eləyəm. Sən dəyişilərmi bu bir dənə o min dənə ilə? Ona hədisdə var ki, sən bir dənə özün üçün dua eləyirsən, bilinmir hələ qəbul olacaq, yoxsa yox. Amma başqası üçün dua eləyir, mələk sənə dua eləyir, mələyin də duası həmçə qəbuldur. Mələyin duası mümkün deyil ki, mələk məsumdur da, mələk günah eləmir ki. Mələk üzünü səmaya qaldırır, Allahdan sənin üçün dua eləyir, Allah deyir mələyin səsini eşit. O sənə iki istəyir, Allah sənə min istəyir, qutardır da. Ona görə narahat olmağa dəyməz. İnsan maksimum çalışmalıdır, başqaların dua eləsin, səcdəyə geçsin, dua eləsin. Xeyri özünədir. Ümumiyyətlə deyirəm, mən bir dəfə bu sözü işlətdim elə verilişlərdə. Yaxşılığın xeyri bizədir. Buna arxan ola bilərsin. Quran-ı kəndə ayədətdə Məsəlul ləzinə yunfiquna ənvaləhum İbtiqa əmərzatillah Allahın razılığını qazanmaq üçün mallarını infaq eləyənlər xeyri nədir? Təsbitən min ənfusihim Təsbit möhkəmləndirir. Ənfusihim özlərini. Özlərini möhkəmləndirənlər. Ayaqlarında səbat olar. Daha bir dənə xırda məsələdə özünü itirməz. Bəzi vaxtlar görsən, insan bir vaxt gələcək, özünü qırağdan baxıb deyəcək ki, vay, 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 mən hansı günahın belə bulaşmışam, o günah məcum gözümdə böyümüşdü. Qocalanda deyəcək, mən cavan vaxtda hansı günah var idi, bundan çəkinə bilərdim, niyə çəkinmədim? Zəifdir də, xırda bir dənə günahla nə olur, itirib özünü. Xırda bir günah. Bir dənə fərq, məsələn, qarşı tərəfə onu günaha dəvət eləməyinə itirdi özünü. Düşdü günahın girdabına, günahın içsinə.